keçid alırıq indi. Suvar kəndi də bəli, Suvar kəndi barədə xəbərimiz olacaq. Bizim şimal bölgəmizə səfər edəcəyik. Bizim şimal bölgəmiz ümumiyyətlə o qədər gözəldir ki, həqiqətən, xüsusən də yay mövsümündə elə ən çox müraciət olunan məhz Quba, Qusar, Xaçmaz tərəflərdir ki. Şimal bölgəmiz daha çox sərindir. Yəni bunu Şamaxıya sütunlar var, Qubaya, Qusara və Suvar kəndi də bax elə kəndlərdən biridir ki, indi ora səyahət edəcəyik və baxaq, görək nə ilə seçilir bax bu kənd. Qonaq pərvərliyi ilə əminəm, gözəl bir orada mühit var. O yayda sərinləmək, dinləmək necə ola bilər, təbiət və s. Baxaq birlikdə dostlar. Qusar deyiləndə ya da ilk ləzgi xalq rəqsi düşür. Elə bu rəqslə də qarşılandıq dağlar gözəli olan hit yerimizdə. Xoş ovqatla başladı səfərimiz. Rayonun mərkəzində ləzgi mətbəxinin təamlarından daddıq. Dadı bir ömür boyu damağınızda qalacaq. Öyrəndik ki, bütün yeməklər elə yerli sakinlərin istehsal etdikləri təbii kənd məhsullarından hazırlanıb. Yəni, 100% orqanik qidalarda. Bu məkanı yaratmaqda məqsəd də elə budur. Biz yerli məhsulları, bura gələn turistləri təqdim edirik. Özünə məşğulluqla, sonra kənd təsərrüfatla məşğul olan adamları həvəsləndiririk. Yəni ki, sonra həmin qidanı şəhərdən gələn qonaqlara, xaricdən gələn turistlərə sağlam qida kimi təqdim edirik. Sənətkarlar bunları öz ev şəraitində istehsal edirlər, sonra biz də onu satışa çıxardırırıq. Yəni sənətkardan alıb, gətirib burada satışa çıxarırsınız? Alıb, satışa çıxardırırıq, həm sənətkarı həvəsləndiririk, həm də turistlərə bizim yerli belə bir tanış edirik turistlərlə. Qusarda turizmin inkişafı üçün münbit şərait var. Yüz eşitməkdənsə bir görmək qərarına gəlib yola çıxdıq. Bələdçimiz deyir ki, Şahdağ qış-yay turizm kompleksi istifadəyə verildikdən sonra rayona maraq daha da artıb. Üstəlik, bu yol infrastrukturunun yenilənməsinə, yeni istirahət məkanlarının açılmasına təkan verib. Gözəl təbiət, zəhmət ətirli, qonaqpərvər insanlar da bu yerlərin vizit kartıdır. Çünki Qusar rayon deyilə çarxırız, xoş gəldi, safa gəldi, həmişə çünə töy, rağa töy, varza töy. Lazanın yaşlı sakinlərindən olan qədim Əli baba deyir ki, Qusara, Lazaya xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Burada insanları bu cür qarşılayırlar. Mehriban, səmimi, qonaqpərvər insanlardır Laza sakinləri. Deyirlər, ay gəlsin, gün gəlsin, həmişə qonaq gəlsin. Elə qonaq qara da əski olmur bu yerlərdən. Dağların arasındakı dərədə yerləşən kənd karvan yolu üzərində dəniz səviyyəsindən 1300 metr yüksəklikdə qərarlaşıb. Laza kəndinə yolunuz düşsə mütləq bir az yuxarı, Suvara qalxın. Əgər duman olmasa, buradan Şahdağın və Qızılqaya masivinin möhtəşəm görüntüsü açılacaq. Kamp, piknik üçün də əla məkandır bu yer. Kəndə 1 kilometrə yaxın məsafədə belə bir istirahət güşəsi var və bura Lazanın məşhur şəlalələrinin ətəyində yerləşir. Burada dincələnlər mütləq gedib şəlalələr də görürlər. Şəlalələr məskəni Laza bizi yayın qızmar çağında çənli, dumanlı havası ilə qarşıladı. Buludlu Lazanın da öz gözəlliyi var, fantastik görüntü yaranır. Ekoloji təmiz kənd məhsulları ilə hazırlanan səhər yeməyindən sonra bu yerlərin təbiətinin seyrinə çıxdıq. Azərbaycanın 7 ən gözəl şəlaləsindən biri də Laza şəlaləsi və bu gür sululuğu ilə seçilən gözəllik qış aylarında donur. Çünki bu yerlərdə mənfi 30 dərəcəyə dək şaxta qeydə alınır qış fəslində. Bu isə uzadırmanan idmançılar üçün əla fürsətlər yaradır. Ölkənin ən məşhur yerləri sırasındadır buralar.
Əvvəlcə başqa yerə getmək istəyirdi. Ancaq gördük ki, burada hava gözəldir. Uşaqlar üçün oynamaq üçün çox gözəl şəraitlər. İçə arxayınıq, uşaqlarımızı qəşəng buraxırıq, oynayırlar. Hər cür şəraiti var. O xidmət səviyyəsi yaxşıdır, qəşəngdir. Yani insan istirahət üçün lazım olan hər bir şey var burada. Ən əsas da ki, buranın havasını Azərbaycanın hər yerində tapmaq olmalıdır. Əgər siz hələ də hara gedəcəyiniz haqqında düşünürsünüzsə, niyə də o yer Qusar olmasın? Sizi bu Qonaqpər Qusar rayonuna bir də gözləyirik. Sağ ol, sağ ol, sağ ol.